Dövlət başçısı İlham Əliyev Beyləqana səfəri çərçivəsində sakinlərlə birgə mahnı oxuyub. Bu, hər kəs tərəfindən maraqla qarşılanıb. Dünya praktikasında bir çox prezident bu səmimiliyi nümayiş etdirib. Azərbaycanda da bu ilk dəfə deyil. Belə ki, mərhum prezident Heydər Əliyev də prezidentliyi dövründə mahnı oxuyub. Küçələrə su səpmişəm, yar gələndə toz olmasın, yar gələndə toz olmasın. Elə gəlsin, elə getsin, elə gəlsin, elə getsin. Aramızda söz olmasın, aramızda söz olmasın. Dünya liderləri siyasında mahnı oxuması ilə gündəmə gələn prezidentlərin siyasını Kanal 13 olaraq təqdim edirik. Bundan əlavə qeyd etmək olar ki, Çex parlamentinin spikeri Azərbaycanda səfərdə olarkən Çexiyalı tələbələrlə birlikdə mahnı ifa edib. Azərbaycanlı məmurlar arasında isə ilk dəfə mahnı oxumağı biz Fövqəladə Hallar Naziri Kəmaliyyətdin Heydərovda gördük. Qaşın kəmandır, qaşın kəmandır, kiprihlərin oxdur, kiprihlərin oxdur, qaşın kəmandır. Daha sonra bu ənənənin davamını Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Mədəd Quliyev davam etdirdi.